Yay aylarında bir çoxlarının istirahət üçün üz tutduğu məşhur kurort zonalarından biri də Nabran qəsəbəsidir. Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Xaçmaz İcra Hakimiyyəti ilə birgə Xəzər günü münasibəti ilə təşkil etdiyi ənənəvi ekoloji aksiya bu dəfə məs Nabran ərazisindəki çimərliklərdə keçirilib. Ekologiya və Təbiî Sərvətlər Nazirliyi, Xaçmaz rayon İcra Hakimiyyəti ilə birlikdə 12 Avqust Xəzər günü ilə əlaqədar Nabran çəmərliyində təmizlik aksiyası təşkil edib. Ekoloji aksiya çərçivəsində Nabran qəsəbəsində yerləşən sahil yanı çəmərlik əraziləri məişət tullantılarından təmizlənib. Təmizlik aksiyasında Xaçmaz rayon İcra Hakimiyyətinin başçısı Elnur Rəzayev və Ekologiya və Təbiî Sərvətlər Nazirinin müavini Firdovs Əliyev iştirak edib. Xaçmaz rayon icra hakimiyyətinin başçısı Elin Rozayev bildirib ki, insanın ətraf mühitə vurduğu zərər onun öz sağlamlığını təhlükəyə atır. Bu səbəbdən hər birimiz təmizliyə riayət etməliyik. Nazir müavini Firdovz Əliyev isə qeyd edib ki, təmizlik aksiyasının keçirilməsində əsas məqsəd dənizin çirkləndirilmədən qorunması, bioloji ehtiyatların mühafizəsi, bərpası və davamlı istifadəsi sahəsində qüvvələrin səfərbər edilməsidir.